2 fevral Gənclər Günü münasibətilə İntellektual Klubların 2-ci Gənclər Kubokunun finalı başlayıb. Gənclər Fondunun təşkilatçılığı ilə keçirilən turnirdə 58 rayon və şəhərdən ümumilikdə 300 komanda iştirak edib. 70 komanda final mərhələsinə çatıb. Gənclər Fondu olaraq gənclərimizin, xüsusilə də regionlarda yaşayan gənclərin intellektual hərəkata bu qədər böyük marağının olması yaxşı mənada bizləri təəccübləndirdi və ötən ilə nisbətən bu ildə bu turnirin miqyasının bu qədər genişləndirilməsi əslində xoş bir hadisədir. Və Gənclər Fondu da bildiyiniz kimi artıq regionlarda da fəaliyyətə başlamışdır. 56 regionda bu il Gənclər Fondunun Gənclər İnkişaf və Karyera Mərkəzləri də açılacaqdır ki, həmin mərkəzlərdə də xüsusilə regiondan gələn gənclər üçün bir məlumat olsun, mütləq intellektual klublar da fəaliyyətə başlayacaqdır. Gənclər və İdman Nazirinin müavini Fərhad Hacıyev turnir iştirakçılarına ölkədə həyata keçirilən gənclər siyasətinin müsbət təsirini və bu sahədə nazirliyin hər zaman dəstək olduğunu vurğulayıb. Mən çox sevinirəm ki, bugün biz bu hərəkatın geniş vüsət aldığını görürük. Bu, bəlkə də gənclər siyasətinin ən uğurlu layihələrindən biridir, intellektual hərəkat. Azərbaycanda bu hərəkat Gənclər və İdman Nazirliyi tərəfindən də bilirsiniz ki, Respublika çempionatları keçirilir və bütün regionlarda haradasa 15, 20, 30 komanda, elə regionlar var ki, hətta komandaların sayı 50-yə çatır. Yəni, bu özlüyündə göstərir ki, hərəkat doğrudan da geniş yayılmışdır. Final mərhələsi nə, harda, nə zaman Brain Ring, Erudit Quartet və Quiz oyunları əsasında keçiriləcək. Turnirin qalibləri isə sabah müəyyənləşəcək.